Canay, bacı qürbətdə qalan bacım ey. Oo, yo, yo, yo. Necəsən? Deyirəm, Rusiyyətin havası düşübsən, ay bacı, göyçəkləşibsən. Çox qəşəng olub. İbo sənə dedi, gəl, niyə gəlmədin? İbrahim Bolşa dedi ki, İbo sənə dedi, dur gəl, niyə gəlmədin? Abacı, yollar açılıb, barı sən gəl. Üzünə deyən yaxşı baxırlar. İnanmadı mənə. Yaxşıdır, valla orada. Son tədbirimiz idi. Deməli, mart ayında da. Eşitdim ki, koronavirus var. Uşağımı da götürdüm, qaçdım bura. Aha. Çıxdım arada. Gəldim bura ki, burada da koronavirus var. İstədim başqa ölkəyə qaçam, eşitdim ki, hər yerdə virus var. Ona görə da, yəni qaldıq burada. Sonra istədim qaçam, gələm, olaraq yollar bağlandı, gələm. Ay Feda, indi yollar açılır axı, yəni gələ bilərsən, sən çaxdır reisinə gələ bilərsən. Nə əcəb gəlmirsən? Gələ bilərəm, amma gəlmək istəmirəm hələ ki. Gəlmək istəmirsən? Hələ gəlmək istəmirsən. Amma Damla gəldi, qayıtdı, gəldi. Damla qayıtdı, hə. Gərək sabah zatı Damla ilə da danışaq, görək vəziyyət necədir orada. İndi işlər zatlar var orada, ay bacı? Yox, işlər hələ ki, amma deyirlər ki, ayın 16-sında restoranlar açılacaq. Burada açılıbdır yollar, yəni icazəsiz bayra çıxmaq olar, maskasız, əlməksiz filan gəzmək olar, parklar açılıb, mağazalar açılıb, yəni demək olar ki, hər yer açılıb, restoranlardan toylar. Mən biləm ki, Rusiyanın bir çox şəhərlərində əsas da sevir tərəfdə, yəni artıq şeylər var, toylar var. Qazanırdı, qazanırdı, birdən söhbət bağlandı, karantin başladı. Qazandığını da sonra xərclədi, xərclədi. İndi gözləyir ki, biraz toylar açılsın, əlində 5-10 manata qalırsın. Kirayə qalır. Kirayə qalır, kirayə qalır. Oğlun necədir, ay bacı? Yaxşıdır, yaxşıdır. Deyirəm, ay Fədə, öz aramızda ömründə sən oğlunla bu qədər evdə tək qalmamışdın, ha, üzbə öz. Oğlunun uşağın üzünü bu qədər görməmişdin sən. Deyirəm ki, valla, mən düşünürəm ki, bu evə qalırlar hamızı. Düşünürəm ki, tanrı olmayı, mən elə 4 divara çıxdım, bir də 4 divara girdim. Sonra deyirəm ki, amma çox şükürlər olsun ki, bu 4 divara oğlum yanımdadır. Təki sağlam canımız olsun, şükür qovuşdurana. Əlbəttə. Bacı, səni uğurlar, səsin sorağın xoş yerlərini gəlsin inşallah. Qaydan kimi gəlirsən bizə. Hə, qaydan kimi gəlir bizə bacı. İnşallah. Hə, inşallah. Elə inanırsa sizdən də narahatam. Elə deyirəm ki, qonşular gəlir, qapını döyür, görürlər evdə yox olur. Ay bacı, narahat olma. Arada açarım var bizə. Giri evinə, təmizləyirik, tozunuz adını yığırıq. Narahat olma. İşığını arada yandırıq, pencərələri açıb havalandırıq. Narahat olma. Ay xanım, evin bizə əmanət. Bacı, bir dənə bülbülü oxu, bülbülü, bülbülü. Bülbülüm? Könlümün tirləmçəsən bülbülüm, necə anladım səni bülbülüm, necə anladım səni bülbülüm. Gözlərimin yaşıcan bülbülüm, necə anladım səni bülbülüm, necə anladım səni bülbülüm. Can, öpürəm səni bacı, canın sağlam olsun, Allah sizi qorusun, ruzunuz bol olsun, yaxşı qazancına vətənə qaydasa. İnşallah. Hər nə olmasa, orada qazanıb vətəndə xərcləyirsən. Xeyri yenə də vətənə qalır. Sağ ol, ay fədə, sağ ol. Oğlun da öp, ay bacı. Çox sağ ol, ağzı şirin olsun. Nə lazım olsun, xəbər elə pasılıqı ilə göndərək. Çox sağ ol. Sağ ol, sağ ol, bacı, sağ ol, sağ ol. Yaxşı qızdır. Havası düşür, Rusiyanın havası düşür buna. Deyir o, Bakılılar deyir, Cuvanəzəndir, yaxşı xanımdır.